Şamaxıda Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi internetdə olan imkanlar və təhlükələr mövzusunda növbəti seminar keçirib. Bu dəfəki maarifləndirici tədbir rayonun Məlikçobanlı kəndində yerləşən Gülağa Ağayev adına tam orta məktəbdə təşkil olunub. Layihə kənd yerlərində yaşayan məktəblilərin internetdən səmərəli istifadəsinin təmin edilməsi, kiber təhlükəsizlik texnologiyaları sahəsində praktiki və nəzəri biliklərin artırılması üçün nəzərdə tutulub. Üç əsas istiqamətdə aparılan seminarda ilk növbədə məktəblərə rabitə və internet haqqında ümumi məlumat verilib, tədris və fərdi inkişaf üçün internetin geniş imkanları, o cümlədən təhlükələri barədə danışılıb. Məktəblilərə müasir virtual şəbəkədə məsuliyyətli davranış qaydaları, şəxsi məlumatların təhlükəsizliyi və digər mövzular haqqında ətraflı məlumat verilib. Seminar Beynəlxalq Müəllimlər Günü ərəfəsinə təsadüf etdiyindən təşkilatçılar tərəfindən məktəbin müəllimlərinə müxtəlif hədiyyələr də təqdim olunub. İnternetin dəyərləri, internetdən gözəl istifadə olunmaqdan ötürü müxtəlif məlumatlar verdilər və şagirdlərə deyilən bu təlimin uğuru bilirəm ki, gələcək dərslərimizdə də bizə çox kömək edəcək və çox yardım edəcək. İnformasiyanın necə ötürülməsini və ondan səmərəli şəkildə istifadə etməyi öyrəndik. Mən bu günlərim internetin yaranma tarixim və internet nə deməkdir öyrəndim.